Müəllimlər, bugünkü dərsimiz bizim iş formaları və iş üsulları olacaq. İlk öncə biz müasir təlimdən, kurikulumdan, təlim strategiyalarından danışaq. Nədir bunlar? Müasir təhsil öyrənmə prosesinin mərkəzində uşağı görə bilən və fəaliyyəti uşaq mərkəzli strategiya ilə quran tərbiyəçi müəllim tələb edir. Bacarığa əsaslanan öyrənməni təşkil etmək üçün təhsil verənlər elmi nəzər, praktik bilik və bacarıqlara yiyələnmiş olmalıdır. Yəni uşaq şəxsiyyətinin formalaşması prosesinin düzgün təşkili tərbiyəçi müəllimin düzgün strategiyasından asılıdır. Tərbiyəçi müəllim düzgün strategiya qurmalıdır ki, uşaq şəxsiyyəti düzgün formada formalaşmış olsun. Bəs strategiya nədir? Strategiya əvvəlcədən müəyyən edilmiş nəticələrə çatmaq üçün hazırlanan məqsədlər zənciri, subyektin məqsədinə çatması üçün düşünülmüş planlı fəaliyyət modelidir. Yəni strategiya minimal əmək, vaxt və resurs sərf etməklə optimal nəticəyə necə çatmağın yollarını göstərir bizə. Strategiyanın məzmununa fəaliyyətin istiqamətinə uyğun olaraq məntiqi qərarlar toplusunu daxil edirik. Onda ortaya belə bir sual çıxır. Strategiyaya nələr daxildir? Strategiyamıza əlbəttə ki, təlimin təşkil prinsipləri, təlimin təşkilində istifadə olunan forma və üsullar, bir də ki, təlimin planlaşdırılması strategiyaya aiddir. Biz təlimin təşkil prinsiplərini əvvəlki dərslərimizdə öyrənmişik. İndi isə iş formaları və iş üsulları haqqında öyrənəcəyik. İş formaları. İş forması məktəbəqədər təhsildə təlimin keyfiyyətli təşkili üçün istifadə olunan iş formaları fərdi, cütlərlə, qrup və kollektiv formada təşkil olunur. Yəni iş formaları uşaqların idraki, sosial və emosional inkişafını dəstəkləyən mühüm komponentlərdən biridir. Təlim yalnız bilik əldə edilməsi deyil, həm də şəxsiyyətin formalaşmasına yönəlmiş olmasını tələb edir. Məktəbəqədər təhsil dövründə uşaqların inkişafı kompleks və çoxşaxəli proses olduğu üçün təlim prosesində istifadə olunan iş formaları da bu müxtəlifliyi əhatə etmiş olur. Yalnız bir formaya əsaslanmaq deyil, iş formalarının bir-birini tamamlaması ilə biz bunu əldə edə bilirik. Yəni iş formalarını uşaqların ehtiyacını nəzərə alaraq fəaliyyətdə istifadə olunması daha səmərəlidir. Tutaq ki, bir uşağımız var və bu uşaq çox asosial uşaqdır, sosiallaşma bacarığı yoxdur, qrupda digər uşaqlardan yola gedə bilmir, yalnız fərdi işləməyə üstünlük verir və biz bu demək deyil ki, biz onu ancaq fərdi iş formasına istifadə etməliyik. Xeyr, ilk öncə biz ona fərdi iş formalarını təklif edirik. Daha sonra get-gedə həmin uşağı biz nə edirik? Başlayırıq sosiallaşdırmağa, cütlərdən, qruplardan, daha sonra isə kollektiv iş formalarında uşağı fəaliyyətə cəlb edirik. İndi biz öyrəndiyimiz bu iş formalarını yaşlara görə də 2 qrupa bölürük. 1-3 yaşlı uşaqlar üçün istifadə olunan iş formaları var. Bir də ki, 3-6 yaşlı uşaqlar üçün istifadə olunan iş formaları var. Bu qrupda 1-3 yaşlı uşaqlar üçün istifadə olunur fərdi, yarım qrup, bir də kollektiv iş formasından. 3-6 yaşlı uşaqlarda isə istifadə olunur fərdi, cütlərlə, qruplarla kollektiv iş formasından. Deməli, 1-3 yaşlı uşaqlarda cütlərlə və qruplarla iş formasından istifadə olunmur. Bax, bunu yadımızda saxlayırıq. Daha sonra biz bu iş formalarının hər biri haqqında ətraflı məlumat əldə edək. Fərdi iş forması. Fərdi iş forması məktəbəqədər yaşlı uşaqların inkişafında mühüm yer tutur. Bu iş forması uşaqların fərdi xüsusiyyətləri, maraqları və potensial imkanlarını ortaya çıxarması üçün effektiv yanaşma metodudur. Yəni, fərdi iş formasında hər bir uşağın fərdi inkişaf tempinə və marağına uyğun
fəaliyyətlər təqdim olunur. Uşaqların yaradıcılıq bacarığı, məntiqi düşünmə qabiliyyəti və digər istedadları fərdi iş forması zamanı üzə çıxmış olur. Uşaqlar tapşırıq və fəaliyyəti sərbəst şəkildə yerinə yetirərək qərar qəbul etməyi, daha sonra məsuliyyət daşımağı öyrənmiş olurlar. Bir də uşağın psixologiyasına fərdi iş forması belə bir ehtiyacını ödəyir ki, fərdi yanaşma ilə işləmək uşağın özünü daha yaxşı ifadə etməsini belə deyək, təkan vermiş olur. Fərdi iş formasının üstünlükləri sırasında biz qeyd edə bilərik ki, uşaqlar öz maraq dairələrinə uyğun mövzuları daha fəal iştirak edirlər. Müəllim hər bir uşağın zəif və güclü tərəfini daha dəqiq müəyyən edə bilir. Uşaqlarda müstəqillik, qərar vermə, problem həllinin bacarıqları inkişaf etmiş olur. Məsələn, məktəbə qədər yaşlı uşaqlarda fərdi iş zamanı rəngləri öyrətmək üçün ona fərdi boyama tapşırığı verilə bilər. Rəqəmləri mənimsətmək üçün uşağa fərdi sayma tapşırıqları yerinə yetirməsini tələb verə bilər. Nitq bacarığını inkişaf etdirmək üçün fərdi nağıl danışma və yaxud da şəkil təsviri kimi tapşırıqlar daha effektiv sayılır. Biz belə deyək də, iş formalarının müsbət cəhətlərini qeyd etdiyimiz kimi, hər bir iş formasında mənfi cəhəti ola bilir. Fərdi iş formasının çatışmamazlıqlarından ondan ibarətdir ki, fərdi inkişaf və nə qədər fərdi inkişaf və potensialı ortağa çıxartmağa effektiv olsa da, müəyyən çatışmamazlığını qeyd edirik ki, bunlardan biri də məhdudiyyətləri nəzərə almaq müəllimlərin tədris prosesində daha balanslı yanaşma tətbiq etməsinə kömək edəcək. Fərdi iş formasının çatışmamazlığı uşaqların cəmiyyətə uyğunlaşma, əməkdaşlıq və xüsusiyyət bacarıqlarını inkişaf etdirməkdə çətinlik çəkməsidir. Yəni komanda işi və qrup fəaliyyət vərdişi fərdi iş formasında formalaşmır. Daha sonra fərdi iş formasında məhdud təcrübə mübadiləsi olur. Nədir məhdud təcrübə mübadiləsi? Fərdi iş zamanı uşaqlar digər həmyaşıdları ilə fikir mübadiləsi aparmaq və yeni yanaşmalar kəşf etmək imkanından məhrum ola bilirlər. Daha sonra biz demişdik ki, fərdi iş formasında vaxt tələb etməsidir. Yəni vaxt çatışmamazlığından biz üzləşə bilirik ki, hər bir uşaqla fərdi çalışmaq müəllim üçün çox vaxt və enerji tələb edir. Burada sinifdə ümumi tədris prosesinin gecikməsinə səbəb ola bilər. Bir də ki, biz fərdi iş formasında onu qeyd edirik ki, bəzi uşaqlar fərdi çalışmada həvəssiz ola bilirlər və qrup və ya cütlərlə iş zamanı aldıqları dəstəkdən məhrum qala bilirlər. Bax, bu da bizim fərdi iş formasının belə deyək, mənfi tərəfləri idi. Daha sonra biz keçirik cütlərlə iş formasına. Cütlərlə iş forması qeyd etmişdik ki, 3-6 yaşlı uşaqlar üçün istifadə olunur. Çünki 1-3 yaşlı uşaqlarda sosial bacarıqlar o qədər də yetərincə formalaşmadığını üçün onlar üçün biz qrup və yaxud da cütlərlə iş forması istifadə etmirik. Yarım qrup adı altında iş formasını istifadə edirik. Cütlərlə iş məktəbə qədər təhsildə mühüm təlim formalarından biridir və uşaqların sosial bacarıqların inkişafında böyük rol oynayır. Bu iş forması uşaqların əməkdaşlıq, məsuliyyət və problemlərin həll edilməsi kimi mühüm bacarıqların inkişaf etdirilməsinə xidmət edir. Cütlərlə iş formasında ən yaxın əməkdaşlıq olur ki, uşaqlar tapşırığın icrasında birlikdə çalışaraq bir-birlərinə dəstək olurlar. Problemin həllində cütlük şəklində işləmək üçün uşaqlara müzakirə aparmaq, fikir bildirmək və razılığa gəlmək bacarığı öyrədilir. Uşaqlarda
məsuliyyət hissi formalaşır ki, hər bir uşaq öz fəaliyyətindən məsuliyyət daşıyır və cütlüyün uğruna töhfə verməyə çalışır, can atır. Ünsiyyət bacarıqları formalaşır cütlərlə iş formasında. Uşaqlar qarşılıqlı danışıq və fikir mübadiləsi vasitəsilə dil və nitq bacarıqlarını inkişaf etdirirlər. Bir də biz cütlərlə iş formasında sosial-emosional inkişaf sahəsinin artıq formalaşdığını görürük ki, uşaqlar başqalarının fikirlərinə hörmət etməyi, empatiya göstərməyi öyrənmiş olurlar. Cütlərlə iş formasının üstünlükləri ondan ibarətdir ki, uşaqlar arasında dostluq münasibəti güclənir, uşaqlarda sosial bacarıqlar inkişaf edir, öz fikirlərini ifadə etmə və dinləmə vərdişi formalaşır. Öz işinə görə məsuliyyət hissi artıq uşaqlarda formalaşmış olur və artır. Biz cütlərlə işin mənfi tərəflərini qeyd edəndə də bir neçə hissələri sadalayacağıq. Bunlardan biri də asıllıq problemidir ki, bəzi uşaqlar daha fəal və təşəbbüskar olduqları üçün digər uşaqlar yalnız izləyici mövqeyində qala bilir. Bu halda passiv uşaq işin əsas hissəsindən uzağa düşə bilir. Qarşılıqlı anlaşma çətinliyi. Fərqli xarakterlərə və sosial bacarıqlara malik uşaqlar arasında fikir ayrılığı və yaxud da münaqişə yarana bilər. Bu isə əməkdaşlığa mane olan əsas amillərdən biri kimi hesab olunur. Uşaqlar cüt seçimi seçərkən çətinliyə düşürlər. Müəllim düzgün cüt formalaşdırmadıqda ya eyni səviyyədə olan uşaqlarla bir-birinə kömək edə bilmir, ya da biri daima dominant rol oynayır, yəni hər bir işi öz öhdəliyinə götürür, cütün digər hissəsi isə passiv rolunda oynayır. Bəzi uşaqlar cütlüklə işləyərkən həddən artıq söhbət edərək və ya diqqətlərini yayındıraraq əsas mövzudan kənara çıxa bilirlər. Bəzi hallarda uşaqlar biri tapşırığın əsas hissəsini yerinə yetirir, digəri isə iştirakdan yayınır. Bu uşaqlar arasında qeyri-bərabər öyrənmə səviyyəsinə səbəb ola bilir. Utancaq və ya qapalı uşaqlar cütlərlə işləyərkən öz fikirlərini ifadə etməkdə çətinlik çəkə bilirlər. Bəs cütlərlə iş forması mənfi cəhətlərini qeyd etdik. Daha sonra keçirik qruplarla iş formasının müsbət və mənfi cəhətlərinə. Qruplarla iş formasında təlim prosesində 3-4 nəfərlik kiçik qruplardan bircə fəaliyyətinə əsaslanan iş formasıdır. Kiçik qruplarda fəaliyyət olur ki, 3-4 nəfərlik uşaqlardan ibarət qruplar formalaşdırılır ki, hər bir uşağın fəal iştirakı təmin olunsun. Əməkdaşlıq olur ki, uşaqlar birlikdə fəaliyyət göstərərək tapşırığı yerinə yetirilməsində bir-birinə dəstək olmuş olurlar. Daha sonra qruplarla iş formasında fikir mübadiləsi olur. Qrup daxilində uşaqlar öz fikirlərini sərbəst şəkildə bildirir. Eyni zamanda digər uşaqların düşüncələrinə də hörmət etməyi öyrənmiş olurlar. Onlar bir yerdə problemi həll edirlər. Tapşırıqlar zamanı uşaqlar müxtəlif yanaşmalar təklif edərək daha yaradıcı həll yolları tapa bilirlər. Sosial bacarıqlar da həmçinin inkişaf edir ki, uşaqların ünsiyyət, dinləmə, qarşılıqlı hörmət kimi sosial keyfiyyəti formalaşır. Yəni uşaqlar arasında məsuliyyət hissi formalaşır, liderlik bacarığı və qərar vermə qabiliyyəti qruplarla iş formasında formalaşır. Hər bir uşaq öz fikrini ifadə etməyi öyrənir və özünə artır. Fərqli düşüncələrə hörmət etmə bacarığı formalaşmış olur. Uşaqlar rəqabət mühiti ilə deyil, əməkdaşlıq və komanda ruhu ilə fəaliyyət göstərmiş olurlar. Bəs qruplarla işin çatışmayan cəhətləri nələr ola bilər? Qruplarla işin çatışmamazlığı cəhətlərindən biri də passiv iştirakçı riskidir. Passiv iştirakçı riski bəzi uşaqlar qrupda daha dominant və yaxud fəal olur. Bu zaman digər uşaqlar kənarda qalır və passiv iştirakçı hesab olunur. Bu xüsusilə utancaq və
özünə inamı zəif olan uşaqlarda müşahidə edilə bilər. Münaqişə və ya fikir ayrılığı olur. Qrup daxilində fikir ayrılıqları və ya münaqişələr yarana bilər ki, bu da bəzən tapşırığın icrasını gecikdirə bilər. Zaman itkisi olur. Qruplarla iş zamanı müzakirələr çox uzandıqca və yaxud da qrup mövzusundan yayınma daha doğrusu halı baş verdikdə vaxt itkisi olur. Daha zəif bilik səviyyəsi, yəni bəzi uşaqlar qrupun fəal üzvünə güvənərək tapşırığın əsas hissəsini ona buraxır. Bu həmin uşaqların yeni biliklər əldə etməsini məhdudlaşdıra bilir. Bir də idarə etmə çətin olduqda xaos və ya işgüzar səs-küy ola bilər ki, müəllim üçün bir neçə qrup eyni vaxtda izləmək və onların fəaliyyətini istiqamətləndirmək çətin ola bilər. Bu səbəbdən də qruplarla iş zamanı ciddi nəzarət tələb olunur. Qruplarla işi qeyd edirik, keçirik kollektiv iş formasına. Kollektiv iş forması biz deyirik ki, bütün qrupun və yaxud da sinifin birlikdə iştirak etdiyi fəaliyyət formasıdır. Bu metod uşaqların sosiallaşmasına və komanda ruhunun inkişafına müsbət təsir göstərir. Kollektiv iş xüsusiyyətləri ondan ibarətdir ki, bütün qrup bircə iştirak edir. Kollektiv iş zamanı sinif və ya qrup tam heyətlə birlikdə fəaliyyət göstərir, əməkdaşlıq olur. Uşaqlar birlikdə çalışaraq ümumi məqsədə çatmağa cəhd edirlər. İctimai məsuliyyət inkişaf edir, kommunikativ bacarıqlar inkişaf edir. Yəni kollektiv fəaliyyət zamanı uşaqlar öz fikirlərini ifadə etməyi, başqalarını dinləməyi öyrənirlər. Uşaqlar qrupun ümumi uğuru üçün öz məsuliyyətini dərk edirlər. Yəni uşaqların bircə öyrənmə imkanına malik olurlar. Kollektivlə işləmək uşaqlarda dostluq və həmrəylik hissini gücləndirir. Liderlik və təşkilatçılıq bacarığını da inkişaf etdirmiş olur. Kollektiv iş formasının mənfi cəhətlərinə biz onları qeyd edə bilərik ki, yenə də passiv iştirakçı riski. Bəzi uşaqlar kollektiv fəaliyyət zamanı daha passiv iştirak edə bilər və tapşırığın icrasına minimal töhfə verə bilər. Bu xüsusilə utancaq və ya motivasiyası aşağı olan uşaqlarda baş verir. Fərdi inkişafın məhdudlaşdırılması olur ki, kollektiv iş zamanı fərdi bacarıqların inkişafını kölgədə qala bilər. Çünki tapşırıq qrupun ümumi fəaliyyətinə əsaslanır. Bu, fərdi potensialın tam üzə çıxmasına da mane olur. Fikir ayrılığı, münaqişələr olur. Kollektiv iş zamanı uşaqlar arasında fikir ayrılıqları və anlaşılmamazlıqlar yarana bilər ki, bu da tapşırığın gecikməsinə və ya tamamlanmamasına səbəb ola bilər. Tapşırığın keyfiyyətinə təsiri necədir? Kollektiv fəaliyyət zamanı diqqətin yayınma riski artır və bu tapşırığın keyfiyyətinin aşağı düşməsinə səbəb olur. Bəzi hallarda da uşaqların iş bölgüsü qeyri-bərabər ola bilir ki, bu da bəzilərinin həddən artıq yüklənməsinə, digərlərinin isə passiv qalmasına gətirib çıxara bilir. Bunlar bizim iş formalarımızın müsbət və mənfi tərəfləri idi. Biz yenə də iş forması istifadə edən zaman uşaqların emosional vəziyyətini nəzərə alırıq, uşaqların necə işləmək istədiyini nəzərə alırıq. Çünki iş üsulları daha çox müəllimin istəyinə uyğun keçirilir həyata, iş forması isə uşaqların istəyinə uyğun həyata keçirilir. İndi biz keçirik iş üsullarına. İş üsulları yaş qruplarına görə bölünürük. İş üsullarını yaş qruplarına görə bölsək, 1-3 yaşlı uşaqlarda hərəkətli oyunlar, sujet rollu oyunlar, bir də didaktik oyunlardan istifadə olunur. Hərəkətli oyunlar bu yaş qrupu üçün uşaqların fiziki inkişafının dəstəklənməsi üçün vacibdir və sadə məzmunlu hərəkətli oyunlardan istifadə olunur. Uşaqların yaş səviyyəsinə uyğun olaraq oyun qaydaları sadə və konkret olmalıdır. Oyun zamanı çox mürəkkəb qaydalar uşağının belə deyək də marağını azalda bilir.
İlk mərhələdə uşaqların rahat iştirak edə bilməsi üçün oyunlar kiçik qruplarla başlamaq daha məqsəd uyğun olur. Bu həm uşaqların inamını artırır, belə desək, həm də müəllimin idarə etməsini asanlaşdırmış olur. Kiçik qruplarda oyun qaydalarını mənimsədikdən sonra bütün uşaqların bircə iştirak etdiyi kollektiv oyun təşkil edə bilərik. Bu uşaqlarda sosial bacarıqların, komanda ruhunun, əməkdaşlıq vərdişinin formalaşmasına kömək edə bilir. Hərəkətli oyunlara biz nümunə çəksək, uşaqlarda hərəkətlilikdir, koordinasiyadır, sosial bacarıqların inkişaf etdirməklə yanaşı həm də əylənərək öyrənməsinə şərait yaradır. Məsələn, deyirik balecə dovşan oyunu. Uşaqlar dovşan rolunda elə hoppanırlar ki, tərbiyəçi də deyir ki, dovşanlar gizlənin dedikdə uşaqlar neynir? Gizlənməyə çalışırlar. Burada əsas məqsəd ondan ibarətdir ki, eşitmə qabiliyyətini, reflekslər və motor bacarıqların inkişaf etməsidir. Və yaxud da biz deyirik ki, topu tut oyunu. Tərbiyəçi topu uşaqlara atır və adını söyləyir və deyir tut. Uşaq adını söyləyərək topu tutmağa çalışmış olur. Məqsəd burada nədir? Dəqiqlik, diqqət, reaksiya sürətinin artmasıdır. Qaç və dayan oyunu. Uşaqlar musiqi sədası altında qaçır və musiqi dayandıqda onlar da dayanmalıdır. Burada əsas məqsəd nə ola bilər? Diqqəti və müvazinəti gücləndirməkdir. Bu bizim 1-3 yaşlı uşaqlar üçün istifadə olunan sadə, məzmunlu, hərəkətli oyunlarımızdır. Daha sonra 1-3 yaşlı uşaqlar üçün biz dedik ki, didaktik oyunlardan da istifadə olunur. Bu yaş dövründə istifadə etdiyimiz didaktik oyunlar diqqəti cəlb etmək və onların zehni, fiziki, həm də emosional inkişafı dəstəkləmək üçündür. Didaktik oyunlar uşaqların diqqət və mərkəzləşmə bacarığını inkişaf etdirir. Təfəkkür, qavrayış və təxəyyülün formalaşmasına kömək etmiş olur. Kiçik motorika bacarıqlarını inkişaf etdirir. Nədir kiçik motorika? Barmaq və yaxud da əl əzələlərinin inkişafı, uşaqların məntiqi düşünmə, səbəb-nəticə əlaqələr qurma və yaddaş qabiliyyətinin artmasına böyük təkan verir. Didaktik oyunlara biz belə bir nümunə çəkə bilərik ki, mozaik oyunu. Sadə şəkilli və az hissəli mozaika və yaxud da puzzle biz uşağa veririk. Uşaqlar şəkli hissələrə ayırır və sonra düzgün qaydada yenidən birləşdirir. Əsas məqsəd nədir burada? Kiçik motorika, məntiqi düşünmə və problem həll etmə bacarığını inkişaf etdirməkdir. Və yaxud da biz deyə bilərik ki, əşyanı tap. Fərqli oyuncaqlar və ya əşyalar, top, ayı, maşın veririk. Tərbiyəçi müəllim əşyanı gizlədir və topu tap kimi göstəriş veririk. Burada məqsəd nədir? Uşağın diqqət, yaddaş, qavrayış bacarığını gücləndirməkdir. Bir də biz 1-3 yaşlı uşaqlar üçün sujetli rollu oyunlardan istifadə etdiyimizi qeyd etdik ki, bu yaş dövründə mühüm yer tutur sujetli rollu oyunlar. Bu oyun uşaqların sosial bacarıqlarını, təsəvvür gücünü, ünsiyyət qabiliyyətini inkişaf etdirmək üçün daha effektivdir. Uşaqlar oyun zamanı hadisələrə fərqli baxış bucağı yanaşmağı öyrənirlər. Uşaqlar ana, ata, həkim, müəllim və s. roluna girərək bu obrazın davranışlarını və funksiyalarını öyrənirlər. Uşaqlar mövcud vəziyyətləri müşahidə edir və hadisələrə uyğun qərar qəbul etmiş olurlar. Oyun zamanı uşaqlar tanış sujetlərə, yeni epizodlara əlavə etməklə yaradıcılıq qabiliyyətini inkişaf etdirmiş olurlar. Daha sonra biz sujetli rollu oyunlarda əlaqələndirilmiş fəaliyyət deyirik ki, oyun zamanı tərbiyəçi müəllim uşaqları istiqamətləndirir və açıq suallar vasitəsilə oyun prosesini zənginləşdirir. Məsələn, gəlincik yemək yedi.
sonra nə edəcək? Bu tip sual uşağın düşünmə və planlaşdırma bacarığını inkişaf etdirir. Salfet hardadır? Bu sual uşağın məntiqi düşünmə və müşahidə etmə qabiliyyətini stimullaşdırır. Maşın qəzaya uğrayıb. İndi nə etməliyik? Bu tip suallar da problem həll etmə bacarığını uşaqlarda formalaşdırır. Yəni uşaqlar özünü hər hansısa bir rolda görmüş olurlar. Sujetli rollu oyunda əsasən oyuncaq tikinti materialları, yəni böyük və kiçik ölçülü plastmas kərpiclərdən istifadə edərək uşaqlar öz oyunlarında binalar, mağazalar və yaxud da evlər tikirlər. Rollu oyunlar üçün kostyum və yaxud da aksesuarlardan biz istifadə edə bilərik ki, həkim, sürücü və yaxud da satıcı obrazını canlandırarkən müxtəlif aksesuarlardan istifadə edə bilirlər. Biz sujetli rollu oyun üstünlükləri sırasında onları qeyd edə bilərik ki, uşaqların yaradıcılıq, təxəyyül və nitq bacarıqlarını inkişaf etdirir. Uşaqlar sosial qaydalar və etik davranışları oyun vasitəsilə mənimsəyirlər. Oyun zamanı uşaqlar problemlərin həlli, ünsiyyət və əməkdaşlıq bacarığını öyrənirlər. Tərbiyəçi müəllimin sual vermə yolu ilə uşaqlarda məntiqi təfəkkürü inkişaf etdirə biləcəyini biz sujetli rollu oyunlarda müşahidə etmiş oluruq. Daha sonra biz keçirik 3-6 yaşlı uşaqlar üçün istifadə olunan iş üsullarına. İlk öncə biz əqli hücum iş üsulundan danışaq. Əqli hücum bircə səy, məhdud vaxt, problemlərin bir neçə həllinin işlənib hazırlanması, bütün ideyaların toplanması, təməl biliklərin fəallaşdırılması, fikirlərin sərbəst ifadə etmə imkanı, fikir müxtəlifliyinin anlamasına, problemli situasiyalarda həll yollarını tapmaq və bütün məşğələlərdə istifadə oluna bilən bir fəaliyyətdir. Yəni təlim fəaliyyətini stimullaşdırır ki, bunun da bir sıra xüsusiyyətləri var. Məsələn, biz uşaqlara belə bir sual veririk. Uşaqlar, ətraf mühitin çirklənməsi nə deməkdir? Və biz onu necə təmiz saxlaya bilərik? Uşaqlar öz fikirlərini söyləmək üçün başlayırlar ideyalar irəli sürməyə. Hər fikir qiymətlidir. Heç bir fikrə tənqid olunmur. Məsələn, uşaqlar bir sıra ideyalar irəli sürə bilər ki, zibili yerə atmamaq, kağızları yenidən istifadə etmək, ağac əkmək, heyvanlara kömək etmək və yaxud da su israf etməyək. Artıq uşaqlar nə etmiş oldu? Öz fikirlərini sərbəst şəkildə ifadə etmiş oldular. Müəllim uşaqlarla birlikdə oxşar ideyaları bir yerə toplayır və nə etmiş olur? Məsələn, deyir ki, təbiəti qoruyaq, tullantıları azaldaq və bununla da müəllim əqli hücum iş üsulunu keçirmiş olur. Problemli vəziyyət iş üsulunda uşaqların tənqidi təfəkkür və təhlil etmə bacarıqları inkişaf etdirmək üçün effektiv üsuldur. Bu metod uşaqlara verilən problemli vəziyyətləri müzakirə etmək, vəziyyəti təhlil etmək və ən uyğun həll yolunu tapmağa imkan verir. Eyni zamanda da ümumiləşdirmə vərdişini inkişaf etdirir və uşaqlarda qrup işinə təşviq etmiş olur. Problemli vəziyyət seçərkən uşaqlara veriləcək problem əvvəlcədən hazırlanır. Bu vəziyyət gündəlik həyatda və ya uşaqların maraq dairəsinə uyğun olaraq seçilən mövzulardan ola bilər. Məsələn, biz uşaqlara işçi vərəqi, yəni kağızda işçi vərəqində çıxarırıq ki, təbiətin çirklənməsinə nələr səbəb ola bilər? Bu sırada da məsələn bir hissədə meşə yanğını ola bilər, bir hissədə uşaq nəsə yeyib qabığını yerə ata bilər və yaxud da biz deyə bilərik ki, gigiyenamızı necə qoruya bilərik və yaxud da deyə bilərik ki, hansı qidalar sağlam qidalar hesab olunur kimi işçi vərəqləri hazırlayırıq. Uşaqları 4-5 nəfərlik qruplara bölürük və hər qrupa problemli vəziyyət
təsvir olunmuş işçi vərəqini paylayırıq. Hər bir qrup problemli vəziyyət haqqında şəkilləri belə deyim də, şəkillərə baxırlar və daha sonra qeydlərini aparırlar. Tərbiyəçi uşaqlara vəziyyətin və sualların necə olduğunu izah edir. Müzakirəyə başlamaq üçün uşaqları istiqamətləndirmiş olur. Hər bir qrup vəziyyəti təhlil edir, problemi necə həll edəcəkləri haqqında düşünürlər. Qruplar öz fikirlərini və təkliflərini şəkillərlə və ya şifahi şəkildə təqdim edirlər. Bütün qruplar öz təkliflərini təqdim etdikdən sonra ümumi müzakirə aparılır. Tərbiyəçi hər qrupun fikrini dinləyir və düzgün və ya tətbiq oluna biləcək həll yollarını vurğulamış olur. Tapmaca iş üsulu. Oyun tapmaca formasında təşkil edilir və uşaqların diqqətini cəlb edərək fəallığı artırmaq metodudur. Bu üsul uşaqlarda təfəkkür, diqqət, mühakimə yürütmək, məntiqi düşünmə bacarıqlarını inkişaf etdirir. Biz tapmaca iş üsulunda lövhəyə dairəvi kart və ya şəkil və ya əşya asılır. Kartın arxa tərəfində yeni mövzu üzrə açar söz xarakterini daşıyan şəkil yapışdırırıq. Kartın şəkil olmayan tərəfi uşaqlara tərəf çevrilir və yönləndirici sözlər verilir. Tərbiyəçi gizlədilmiş anlayışın xüsusiyyətinə dair 2-3 açar sözü təqdim edir ki, uşaqlar neynəsin? Şəklin arxasında qeyd olunanı tapmış olsun. Uşaqlara əlavə ipucları üçün lövhəyə həmin anlayışa aid digər şəkillər də yapışdırıla bilər. Məsələn, qış mövsümü tərbiyəçinin yönləndirici söz soyuq, ağ, göydən düşür. Uşaqlar isə cavabında qeyd edir ki, qar, buz, şaxta baba. Doğru cavab kart olur, qar olur və kart çevrilir, qarın şəkli görsənmiş olur. Sonda biz neynəmiş oluruq? Çətinlik çəkən uşaqlara isə öz fikirlərini əsaslandırmaq və daha çox iştirak etməyə imkan yaratmış oluruq. Tapmaca metodun üstünlükləri ondan ibarətdir ki, uşaqların təfəkkürünü və ya yaddaşını gücləndirir, diqqət və müşahidə bacarığını artırır, yaradıcı düşünmə və analiz etmə vərdişlərini inkişaf etdirir, sosial bacarıqları və komanda işi ilə birgə işləmə qabiliyyətini dəstəkləmiş olur. Uşaqlar üçün istifadə olunan iş üsullarından biri də nağıl etmədir. Nağıl etmə ilə məlumatın tərbiyəçi müəllimdən uşağa ötürülməsi və uşaqların dinləmə bacarıqlarını inkişaf etdirməyə kömək edən bir təlim üsuludur. Bu üsul, belə deyək də, bu metod uşaqlara mövzu ilə bağlı məzmunu zənginləşdirmək və tamamlanmış şəkildə təqdim etmək üçün daha çox təsirli bir yoldur. Nağıl etmə ilə adından da məlum olduğu kimi tərbiyəçi müəllimin uşaqlara nağılını danışmasıdır. Uşaqlarda dinləmə bacarığını inkişaf etdirir, uşaqların yaradıcılığını, təxəyyülünü və fəaliyyətə qatılma qabiliyyətini artırır, məlumatın ardıcıl təqdim edilməsinə kömək edir və uşaqların yaddaşını gücləndirir. Əyani vasitələr və vizual materiallar vasitəsilə uşaqlara mövzunu daha yaxşı anlamasına şərait yaradır. Nağıl etmənin belə deyim də, tətbiq etmə qaydası ondan ibarətdir ki, nağıl etmənin məqsədi aydın şəkildə izah edilməlidir. Bugünkü nağılı eşidərək qış mövsümünü daha yaxşı başa düşəcəyik. Nağıl etmə zamanı tərbiyəçi uşaqları əyani materiallarla, şəkillər, təbii obyektlər və ya videolarla dəstəkləməlidir. Nağıl etmə ardıcıl şəkildə təqdim olunmalıdır. Yəni, hekayə içində hadisələr, personajlar və ya yer, hadisə bir-birini izləməlidir. Və biz buna çox vaxt zaman ardıcıllığı deyirik. Nağılın başlanğıcı, inkişafı və nəticəsi aydın olmalıdır.
Nağıl etmə zamanı uşaqların təxəyyülünü artırmaq və hekayəni daha aydın başa düşmək üçün şəkillərdən istifadə olunur. Şəkillər uşaqların marağını artırır və onların hekayəyə daxil olmalarını təmin etmiş olur. Nağıl etmənin daha təsirli olması üçün digər texniki vasitələrdən də istifadə etmək faydalıdır. Məsələn, nağılın baş vermə mühitini göstərən video və yaxud da şəkil, audio material ola bilər. Nağıl etmə bitdikdən sonra tərbiyəçi uşaqlara suallar verərək onların diqqətini mövzunun əsas məqamlarına yönəldir. Məsələn, Şaxta baba nə etdi və ya qar uşaqların oyununa necə təsir etdi? O uşaqların oyununu necə dəyişdirdi? Kimi uşaqlara suallar ünvanlanmış olur. Daha sonra biz keçirik müzakirə iş üsuluna. Müzakirə iş üsulu mövzu ətrafında ideya, məlumat, təəssürat, təhlil və təkliflərin qarşılıqlı mübadiləsidir. Uşaqların ünsiyyət, təhlil etmə və qərar vermə bacarıqlarını inkişaf etdirmək üçün müzakirə metodu çox faydalı bir metoddur. Müzakirə iş üsulu kommunikativ bacarıqlar, təfəkkür, sosial əlaqəni də gücləndirmiş olur. Müzakirə uşaqlarda ünsiyyət bacarıqlarını inkişaf etdirir, məntiqi düşünmə və problem həll bacarıqlarını artırır. Uşaqların özünə inamını gücləndirir və onların öz fikirlərini sərbəst ifadə etməyə təşviq edir. Fikir mübadiləsi və konstruktiv tənqid vasitəsilə uşaqlarda kritik düşünmə bacarığını inkişaf etdirir. Təcrübə tətbiqi ilə qazandıqda bilikləri real həyatda istifadə etmə imkanı yaratmış olur. Müzakirə iş üsulunda biz məsələn desək ki, qışda nə geyinməliyik? Tərbiyəçi sual qoyur ki, qışda soyuq olur. Nə üçün isti geyinməliyik? Qışda nə geyinməliyik ki, üşüməyək? Bu kimi suallar verilir. Nəticədə uşaqlar qışda necə geyinməyin vacibliyini və bunun sağlamlığa necə təsir edəcəyini başa düşmüş olurlar. Müzakirələrdə uşaqların fikirlərini diqqətlə qiymətləndirmək və onları mütəmadi olaraq iştirak etməyə təşviq etmək çox vacibdir. Müzakirə zamanı uşaqlara başqalarının fikirlərini dinləmək və hörmətlə yanaşmaq bacarığı öyrədilməlidir. Uşaqların rəngarəng və maraqlı mövzularla motivasiya olunmasına kömək edərik. Bu metod uşaqlarda şəxsi fikirləri ifadə etmək, müzakirələrdə iştirak etmə və qərar qəbul etmə bacarıqlarını inkişaf etdirmək üçün təsirli bir üsul hesab olunur. Biz daha sonra keçirik şaxələndirmə iş üsuluna. Şaxələndirmə iş üsulu klaster də deyə bilərik biz buna. Uşaqlarda düşüncə və əlaqələndirmə bacarıqlarını inkişaf etdirmək üçün çox effektiv bir üsuldur. Bu metod uşaqların bir mövzuya dair fikirlərini genişləndirmək, əlaqələr qurmaq, ümumiləşdirmək üçün istifadə olunur. Tərbiyəçi müəllim tərəfindən lövhə və yaxud da işçi vərəq üzərinə biz bu klasteri hazırlaya bilərik. Klaster metodun üstünlükləri düşüncə bacarığını inkişaf etdirir, uşaqların mövzular arasında əlaqələr tapmalarını və yeni ideyalar yaratmalarını təmin edir. Daha sonra yaradıcılıq və problem həll etmə qabiliyyətini artırır, ümumiləşdirmə və analitik düşünmə bacarığını gücləndirir, sosial əlaqələr və komanda işi təşviq etmiş olur. Biz bir mövzu seçirik. Məsələn, seçirik biz ağac. Ağac seçirik və tərbiyəçi uşaqlara təbiət haqqında danışmağa başlayır və lövhəyə böyük bir dairə çəkərək mərkəzdə də ağac şəkli yapışdırır. Uşaqlardan bu mövzu ilə əlaqədar sözlər və şəkillər əlavə etməsini istəyir. Hər bir əlavə edilən şəkil və yaxud da söz ağaca bağlanan xətlərlə birləşdirir ki, bu da əlaqələndirmə deməlidir. Məsələn, ağacların
Ağacın təbiətə olan bağlılığını göstərir yarpaqlar, yarpaqların təbiət dövrləri ilə əlaqəsini izah etmək olar. Heyvanlar qoya bilərik ki, uşaqlara meşə və ya ağacın heyvanlar üçün necə əhəmiyyətli olduğunu biz izah edirik. Təbiətə, həyata verən əsas qaynaq olan günəşin əhəmiyyətini danışırıq. Çiçəyin təbiətin gözəlliyini və ağacların çiçəklə əlaqəsini göstərən şəkil qeyd edə bilərik. Yağışdan danışa bilərik ki, ağacların və təbiətin suya olan ehtiyacını biz bu şəkildə uşaqlara izah etmiş oluruq. Rollu oyunlar işi solundan danışaq indi də. Rollu oyunlar uşaqlara hadisələrə müxtəlif nöqteyi nəzərdən yanaşmağa imkan verir və onların sosial bacarıqlarını inkişaf etdirir. Bu oyun uşaqlara başqalarının gözü ilə düşünməyə və empatiya artmağa kömək etmiş olur. Yəni uşaqlar artıq 3-6 yaş dövründə olduqları üçün mövcud vəziyyətə başqalarının gözü ilə baxa bilir. Rollu oyunlar həmçinin uşaqların yaradıcılığını və fikir irəlilətməsini inkişaf etdirir. Eyni zamanda təlim prosesini maraqlı və əyləncəli etmiş olur. Rollu oyunların üstünlükləri ondan ibarətdir ki, uşaqlarda empatiya və sosial əlaqələri dəstəkləyir. Uşaqlar müxtəlif rollar oynayaraq başqalarının duyğularını və fikirlərini anlamağa çalışırlar. Fikir müxtəlifliyi olur ki, rollu oyunlar uşaqlara müxtəlif yanaşmalar təqdim edərək onları geniş fikir və həll yolları tapmaları təmin edirlər. Uşaqlar rol seçimi və onun təcəssüm etdirməklə yaradıcı bacarıqlarını inkişaf etdirirlər. Rollu oyun uşaqların bir arada işləməyə və qarşılıqlı əlaqə qurmağa təşviq edir. Komanda işi, əməkdaşlıq olur. Dil, ünsiyyət bacarıqları formalaşır ki, uşaqlar müəyyən rola girərək danışıq və ünsiyyət bacarıqlarını inkişaf etdirmiş olurlar. Rollu oyun zamanı rollu oyun üçün mövzu seçilir. Bu mövzu uşaqların marağına uyğun olmalı və onların təcrübə qazanmasına kömək etməlidir. Məsələn, həkim və xəstə, mağaza, ev işləri kimi mövzular seçə bilər. Uşaqlar oyun üçün müəyyən rollar qəbul edirlər. Məsələn, bir uşaq həkim ola bilər, digəri isə xəstə və yaxud da bir uşaq alıcı, digəri isə satıcı ola bilər. Hər bir uşağa öz rolunu izah etmək və onları həm rola rola daxil olmaq üçün təşviq etmək çox vacibdir. Oyun zamanı uşaqların fikir irəlilətməsinə, yeniliklər əlavə etməsi təşviq olunmalıdır. Oyun bitdikdən sonra uşaqlarla birlikdə bütün vəziyyət təhlil olunur. Hər bir uşağa oyun zamanı nə hiss etdiyini və necə düşündüyünü biz soruşuruq. Müzakirələr nəticəsində uşaqlar başqalarının nöqteyi nəzərini anlamağa və özlərini müxtəlif rollarda görməyə çalışmış olurlar. Bir də suallar işi solu var ki, suallar işi solu uşaqların idraç fəallığını artırmaq və onlarda tənqidi təfəkkürünü inkişaf etdirmək üçün çox mühüm bir təlim üsuludur. Düzgün və məqsədyönlü suallar uşaqların düşünmə bacarığını gücləndirir. Onları analiz etməyə və nəticə çıxarmağa təşviq edir. İdraç fəallığını artırır suallar işi solu. Suallar işi solu tənqidi təfəkkürü inkişaf etdirir. Məntiqi düşünmə və problem həll etmə bacarığını təşviq etmiş olur. Uşaqların mövzu ilə əlaqə qurma qabiliyyətini inkişaf etdirir. Yaradıcı düşünmə, öz fikrini ifadə etmə bacarığını gücləndirir. Sualların sayı 4-5 arası olmalıdır. Çünki çox sual qoysaq uşaqlar yorula bilər. Çox az sual isə fəallığı məhdudlaşdıra bilər. Suallar məntiqi və tənqidi düşünməyə istiqamətlənməlidir. Uşaqlar sadəcə məlumat deyil, həm də analiz etmə, təhlil etmə imkanı yaradılmış olur. Daha sonra suallarda biz dedik ki, məntiqi ardıcıllıq qorunmalıdır. Suallar arasında məntiqi ardıcıllıq olmalıdır ki, ilk sual sadə və
əsas olmalı. Sonrakı suallar isə daha mürəkkəb və düşüncə tələb edən olmalıdır. Suallar mövzu ilə, məzmun ilə birbaşa əlaqəli olmalıdır. Mövzuya uyğun olmayan və ya uşaqların anlamaqda çətinlik çəkəcəyi suallara sual vermə prosesi zəiflətmiş olur uşaqlarda. Bir də söz assosiasiyası metodu var. Yəni iş üsullarında daha çox bundan da biz istifadə edirik ki, söz assosiasiyası metodu uşaqların təfəkkürünü və assosiativ düşünmə qabiliyyətini inkişaf etdirmək üçün istifadə oluna bilər. Bu metod uşaqlardan mövzu ilə bağlı nə bildiklərini və mövzunu öyrəndikdən sonra yeni nə öyrəndiyini müəyyən etmək üçündür. Söz assosiasiyası metodunun üstünlüyü ondan ibarətdir ki, mövzuya dair ön məlumatların müəyyən etməyə kömək edir. Uşaqlarda düşünmə və məntiqi əlaqə qurma bacarığını inkişaf etdirir. Yeni bilikləri və əvvəlki məlumatlarla əlaqələndirmək və öyrənmə prosesini daha effektiv etmək üçün imkan yaradır. Uşaqların öz inkişaflarını dərk etməsinə və özlərini qiymətləndirməsinə şərait yaradır. Təlim nəticələrini müqayisəli qiymətləndirməyə kömək etmiş olur. Deməli, söz assosiasiyasında biz nə qeyd etdik? Müqayisəli qiymətləndirmə. Biz uşağı qiymətləndirən zaman yalnız əvvəlki özü ilə qiymətləndiririk. Yəni uşağı digər uşaqdan belə deyim də müqayisə edə bilmərik. Söz assosiasiyasında isə qeyd edir ki, nəticələr qiymətlənir. Yəni uşaq əvvəl nə bilirdi, indi nə öyrənmiş oldu. Biz söz assosiasiyasının tətbiqi zamanı istifadə edirik. Məsələn, tərbiyəçi uşaqların öyrənməyə başlamadan əvvəl müvafiq bir mövzu seçir. Yenə də məsələn götürək bir qış mövzusunu, əsas sözü təklif edir. Tərbiyəçi mövzu ilə əlaqəli əsas söz uşaqlara təqdim edir. Qar və yaxud ağac. Uşaqlar nə edir? Eşitdikləri əsas sözlə əlaqəli ilk ağlına gələn sözləri deyirlər. Məsələn, qar sözünə deyirik Şaxta baba. Biz daha doğrusu qar sözünü uşaqlar deyir. Şaxta baba, soyuq, qış, ağ, dondurma, buz, bu kimi fikirlər söyləyir və yaxud da ağac demişiksə yarpaq, meşə, bax belə. Əsas məqsədimiz tərbiyəçi uşaqların verdiyi assosiasiyaları dinləyir və mövzu ilə əlaqəli yeni məlumatlar təqdim edir. Bu zaman uşaqlarla yeniliklər və əvvəlki biliklər arasında fərqlər müzakirə edilir. Tərbiyəçi uşaqların əvvəlki bilikləri ilə yeni öyrəndikləri arasında müqayisə aparır və inkişafını qiymətləndirir. Uşaqlar bu prosesdə özlərini qiymətləndirilməsi üçün suallar verilir.